Aprelin 20-də Ceyranbatan subkanalının Sumqayıt şəhərinin stansiya Sumqayıt ərazisindən keçən hissəsində Batan İbrahim Əliyevin meydi tapılıb. Hazırda biz ailənin yaşadığı şəhərcikdəyik. Ailə üzvləri övladlarının nəşini gözləyir. 8 gündür ki, mənim övladım İbrahim Əliyev Samiroğlu 2010-cu il təvəllüddür. 8 gündür ki, kanala düşmüşdü. Ceyranbatan gölündə axtarış aparıldı. İndi məlumat gəldi ki, tapılıbdır.